Ermənistanın təxribatı nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu xəsarət alıb. İqaz xəbər verir ki, hadisə Tovuz rayonunun Ağdam kəndi ərazisində yerləşən döyüş postunda baş verib. Azərbaycan Baş Prokurorluğundan bildirilir ki, təcavüzkar əməllərini həyata keçirməklə sülh və insanlıq əleyhinə olan cinayətlər törətməyi davam etdirən Ermənistan silahlı qüvvələri tərəfindən atəşkəs rejimi növbəti dəfə pozularaq 20 sentyabr 2020-ci il tarixdə saat 17 radələrində Tovuz rayonu Ağdam kəndi ərazisində yerləşən döyüş postuna odlu silahdan atəş açılıb. Nəticədə əsgər Qurbanov Qurban Azadoğlu sağ çiyini nahiyəsinin kör qəlpə yarası xəsarəti alıb. Faktla bağlı Şəmkir Hərbi Prokurorluğunda Azərbaycan Cinayət Məcəlləsinin 100.2 və 29.120.2.12. maddəsi ilə cinayət işi başlanılıb.